Böyük bir yeni araşdırma göstərir ki, döyüşmədə 6 vəzi və mədə xərçəngi də daxil olmaqla 34 xərçəng növündən 17-si gənc nəsillərdə artmağa davam eləyir. 1920-ci ildən bəri 20-dən çox ölkənin məlumatlarına əsaslanan layihədə qaraciyər, uşaqlıq yolu, öt kisəsi, testis və kolorektal xərçəngin daha çox orta yaşlı qadınlarda aşkar olunduğu, hazırda isə gənc xanımlar arasında da vüsət aldığı məlum olub. Araşdırmanın hesabatı The Lancet Public Health jurnalında dərc olunub. Araşdırmaya mövqe bildirən Amerika Xərçəng ilə Mübarizə Cəmiyyətinin prezidenti Liza Lakassa deyib ki, əhalinin hər yaşda olan qisminin tibbi sığortaya əl çatanlığını təmin etmək çox vacibdir.